Xoş gördünüz yeni videomuzda. İndi isə gəlin qaldığımız yerdən davam edəyən kitabda. Deməli burada maraqlı bir şey var da. Görürsüz burdakı şəkilləri. Deməli sizdən istədiyim nədir? Bu şəkil. Burada şəkillər var, bir də ki bu boksun içində sözlər var. İndi burada nədir? Siz burada nə edəcəksiniz? Bu şəkillərə baxıb cümlələr qurmağa çalışacaqsınız. İndi Ə məsələn görürsüz ki birinci şəkildə nəyinir uçağa qaçırdır sonra yağış yağar ondan sonra bir nəbilə bir otelə gedir otellə belə darıxır sonra gecə yata bilmir sonra restorana gedir restoran çox bahalıdır sonra da evinə qayıdır indi ə, bu sözlərdən istifadə eləyəcəksiz də sizin iş işinizi daha da rahatlaşdırmaq üçün mən Azərbaycan dilində deyəcəm cümlələri mən Azərbaycan dilində deyəcəm siz onu inqilisinə deyəcəksiz bax burdakı sözlər var bəzi sözlərin bəzilərindən istifadə edə bilərsiniz bəzilərindən. İndi ə, gəlin indi başlayaq. Mən mən sizə bu sözləri elə bil Azərbaycan dilində deyəcəm, ə, ki, siz də onu mümkün olduğu qədər elə bil ingicinə tərcümə edib deyə bilərsiniz. Məsələn, başdayana necə deyəcəksiniz? Deyəcəksiniz ki, burdakı kişinin də mən mənnə başlayacaq. Burdakı kişi ə, tətilə çox pis oldu, çünki ilk olaraq o təyyarəni qaçırdı lazım. Uçağı kaçırdı. Uçağı kaçırdı. Miss the plane deməkdir. Miss the plane yəni uçağı kaçırdım. Yəni o deməkdir ki, təyyarə ilə gedəsi idi, gecikdə uçaq çıxdı, getdi, bu qaldı. Miss kaçırmaq deməkdir. Yəni ki, təyyarəni qaçıda bilərsiz, qatarı qaçıda bilərsiz, qaçırtmaq o mənada. Miss ilə gedir bildiniz. Miss the plane, miss the train, bildiniz, miss the bus, avtobusu da qaçırtmaq, yəni ki, avtobus ürə gəldi, getdi də minə bilmədi. O mənadadır. Deməli necə deyərsiz? Adam ə, Um holiday çox pis idi çünki ilk olaraq o uh, təyyarəni qaçırdı. Necə deyərsiz? The man had a bad holiday. The man had a bad holiday, yəni tətil pis keçdi. Because because ilk olaraq first he missed a plane. Bələ. The man had a bad holiday because first he missed a plane. Sonra yağış yağdı. Onu necə deyirsiz? Sonra yağış yağdı, ona görə də o oteldə qaldı. Sonra yağış yağdı, ona görə də o oteldə qaldı və darıxırdı. Sonra yağış yağdı. Necə deyirsiz? Then it rained. Then it rained. Ona görə də so he stayed. He stayed keçmiş zamanda in the hotel. Və o darıxırdı, necə idi? He was bored. He was bored. Deməli, the man had a bad holiday because first he missed the plane. Then it rained, so he stayed in the hotel and he was bored. Deyək ki, ə, yatanmadı, yata bilmədi, çünki otel ə, otağı, yəni otaq çox səs-köylü idi. Otaq çox səs-küylü idi otaq. Yəni ki, necə deyəsə otelin otağı çox səs-küy idi. O yata bilmədi. Necə deyirsiz? He didn't sleep. He didn't sleep. Çünki because otelin otağı çox səs-küylü idi. The hotel room was noisy. Noisy. Hə, demə? Ə, deyək ki, o, otelin restoranı bahalı idi. Necə deyərik? Otelin restoranı bahalı idi. And uh, the hotel restaurant, hotel restaurant was expensive, yemə. Əxirincisində də deyək ki, elə burada olduğu kimi deyək də, o evə qayıtdığına çox sevinirdi. Evə geri döndüyünə çox sevinirdi və ya evə getdiyinə çox sevinirdi. He was happy. Bəli, he was happy. He was happy to go home. Bax belə. İstərsə mən cavabları açım, siz burdan da bir baxın da. Mən sırf elə belə burdakıları Azərbaycan dilində dedim ki, sizin üçün daha rahat olsun. Bax bu cavabları bunlardır. Ən başqac üzür də deyə bilərdilər. Mən Azərbaycan tərcümə edəndə sizə bu cavablara uyğun dedim də. Bax belə. Ə, Listen to the man, tell the story. Which picture is different from his story? Yəni deyir ki, siz biz bir şeyə qulaq asacağıq, recording-ə qulaq asacağıq. Bir recording-də deyir ki, sizdən istədiyim nədir? Bir dəqiqə üzr istəyirəm də. De. Deməli biz bir recording-ə qulaq asacağıq. Bu şəkillərə aid olan bir recording olacaq. İndi bizə deyir ki, indi baxın görüm bu şəkillərdən hansı fərqli idi. Yəni hansı fərqli idi? Yəni nəyi demir də videoda bildiniz, o recording nəyi demir? Şəkillərdən hansı fərqli idi? A, aha, ups, biz də gəlməmli bir balaca da. Uzaqlaşdırım çox yaxın oldu da, çox yaxın oldu. Gözünüz ağrımasın da bunu bir balaca uzaqlaşdırım. Yəni recording-izə qulağa sasız, recording-izə qulağa asandan sonra siz qərar verin görə bu şəkillərdə fərqli olan nə idi? Bildiniz? Onu başa düşməyə çalışın, sonra da şəkildə fərqli olan şeyi e deməyə çalışacaqsınız. Belə qoydummu, qoydummu? Qoydum aha, qoydum. Ups, qoydum. Unit 8. Recording 8. This is my bad holiday story. Last year I went to Hawaii on holiday. First, I missed my plane, so I took another plane. I arrived in Honolulu one day late. The weather was very bad. And it rained for the first three days. I stayed in my hotel room and read a book. The hotel was noisy because my room was next to the road. There was a restaurant, but the food was expensive and it wasn't very good. I was there for two weeks and I was very happy to go home. Baş beləcə təbə belədirsə, nəyə fərqli deyirdi? Bildiniz, yəni bu şəkillərdəki fərqli hansı idi burda? Sizcə hansı idi? Bax, oteli, uçaq kaçışması düzüyüdür, yağ aşağıması düzüyüdür, yiyə yatanı burda düzüyüdür. Otel şeyin qiymətləri düzü idi, yəni ki, restoranda yeməklərin qiymətləri bahalı idi. O düzü idi və qayıtığını sevinirdi, düzü idi. Bir də nə, məncə bu idi da eləmir. Deyir ki, burada televizora baxar, amma dedi ki, oteldə qalıb kitab oxuyurdu. Belə ə, indi biz bunun skriptinə tanış olayım da, skriptin üzərindən də bir də keçəcəyik. Ondan əvvəl burdakı fəki phrases-ə də deyim. I miss my plane, my train, my bus. Yours is me back with them. Məsələn, uh, miss my plan, yəni qatar, uh, uçağa qaçıtmaq, uh, train qatardı, basdı avtobus, yəni bunların hamısına gedir, miss gedir keçmiş zamanda. I arrived, arrived gəlib çatmaqdır. Arriveddən sonra həmişə in gəl. Hanolo haradır? Havayının elə bil paytaxtı, elə bil mərkəzi şəhərin adıdır. Uh, I lost my I lost, it lost to lose it keçmiş zamanda itirməkdir. My passport, yəni pasport itirmək, pul itirmək və ya da ki, çantaları itirmək. It rained, yağdı. For nə qədər yağdı ondan sonra dedim isə for the first three days ilk 3 gün və at for all week bütün həftəni i stayed in my hotel room mən uh, oteldə qaldım kafedə qaldım all day bütün gün deməkdir the hotel hotel was noisy səs çox səs-küylü və ya baha bahalı idi dirty bu söz dirty, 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 də dirty idi dördü də kirli deməkdir dirty dirty kirli deməkdir kirli də de təmiz deyil nə bildiniz o deməyə. the food was bad the food was expensive yəni ki yeməklər si də bayaq da bahalı idi i was very happy to go home evə getməyimə çox sevinirdim bildiniz bu deməkdir indi gəlin uh, skript ilə tanış olaq deməli uh, başkir this is my bad holiday story story nədir hekayə deməli bilmirsə yazın this is my bad holiday story yəni ki bu keçmiş tətilimdən bir story də indi bunun hərflər tərcümə biraz uh, Biz belə cümlələr qurmuruqda normalda bildiniz. Amma deyir ki, yəni ki, ziz bu mənim ə, keçən tətilim haqqında bir hekayədir. Bəhtə onundan danışıram, onu nə qədərdir. O deməkdir, last year nədir? Last year. Last year nə idi? Keçən il. I went. Went nə idi? Went nə keçmiş zamanı idi. Nəyin? Bəli, düzdür. Go-nun keçmiş zamanı idi. Go, Go var idi. Siz mənə bura yazın. Mə bu go-nun keçmiş zamanı idi. Went. Last year I went to Hawaii on holiday. Keçən il mən nə edim? Havayə getdim tətilə. First ilk olaraq I missed my plane so I took another plane. Another başqa deməkdir. Məsələn, take tük nədir? Nəyin keçmiş zamanıdır? Yəni take. Take a plane nə deməydi? Məsələn, məsəl, took another, məsələn, sən də qəbəl yazmısan. Take a plane. Oops. Take a plane nə deməy idi? Take a plane, avto, uh, plane nədir? Təyyarədir. Take a plane. Təyyarə götürmək. <laughs> Yox, yəni tək götürmək kimi, təyyarə götürmək mənasında deyil. Take a plane, yəni ki, ə, nəzərdə imi məbulam. Yəni ki, ə, take a plane, yəni bilet alıb başqa bir təyyarə ilə getmək də bildiniz, mənası o deməy idi. Məsələn, desən ki, belə deyim də, ə, Məsələn mən siz, sizə sual verirəm ki, how will you get to Istanbul? İstanbula necə gedəcəksiniz? İstanbula necə gedəcəksiniz? Məsələn siz deyəsiz, deyirsiniz ki, təyyarə ilə gedəcəm. I will take a plane. Belədir. Vaxtı ki indi bunu keçmiş zamanda deyəcək də, eləmi? Gəlin də bunu keçmiş zamanda deyək. Deyirəm ki,

taken kesim yəni ki qatarla getdim, avtobusdan getdim və ya təyyarə ilə getdim. Took another başka bir another başka bir deməkdir. Yəni ki öz uçağını kaçırdı, ona görə başqa bir uçaqla getdi. Did he? Took another plane. Arrived in Honolulu one day late. One day late late nə deməyidi? Late gecdir. One day late bir gün gec çatdım. Honolulu-ya bir gün gec çatdım. Gördünüzmü? Arrived keçmiş zamanda, axırxəsi yani e ilə quta, yəni i ilə bitdiyinə görə sadəcə day artırılıb keçmiş zamanda. Arriveddən sonra in gəlir. Yəni ki, hara gəlib çatdırsız arrive in. Məsələn, I arrived in Baku yesterday. Məsələn, dünənlər Bakıya gəlib çatdım. Arrived in, bildiniz? One day late həm bir gün gec deməkdir. Ki, gec olsaydı today late. Və ya hətta tez olsaydı necə olardı? Bir gün tez çatdım olsaydı necə olardı? One day early. Bir gün get tez çatdım. One day early. Late ki antonimi öylədir yani aksi elə demək. The weather was very bad. Ne neydi? Hava çox pis idi. It rained for the first three days. For the first three days ilk 3 günü yağış yağdı. Rainy. Yəni yağış yağdı. I stayed in my bedroom and read a book. Read a book. Uh, read a book. R bunda deyim reading keçmiş zamanı keçmiş zamanda. İndiki zamanda eyni olur fərq olmur. Sadəcə televiziyonda fərq olur. İndiki zamanda onda read olur, keçmiş zamanda pula red olur. Red. I read a book. Desəm ki, kitab oxuyuram deyərdim ki, I read a book. Eynən deyiləndə, de, tələffüzdə keçmiş zaman mənasındadır. Eləmi? Um, the hotel was noisy because, çünki my room was next to the road. Next nə idi? Next to. Yanında deməkdir. Road yol deməyidir. Biz Azərbaycan yolun yanında idi. Biz Azərbaycan ingiliscədə yolun yanında deyirik. Biz nə deyirik? Yolun qırağındadır deyirik də. De. Next to the road. Biz yolun qırağında deyirik. Onlar yolun yanında deyirlər. Bildiniz? Next to. Next to the road yolun qırağındadır. Yola yaxın idi deyilir. Yolun yanında idi də bilir. Yolun qırağında idi o mən də. Um. Uh, I was there for two weeks. Nə demə idi? I was there for two weeks. Nə deyim? 2 həftə orada qaldım. Orada oldum 2 həftə. For two weeks. İngiliscə belədir. 2 həftə orada qaldım. I was there for two weeks. 2 gün, 2 or həftə ordaydım. Yəni ki, 2 həftə orada qaldım. For two weeks. And I was very happy to go home. Nə va getdiyimə çox sevindim. Beləcə indi isə gəlin kitabda qaldığımız yerdən davam eləyək. Deməli, a, çox pişən şey qalmadı daha burada. Gəlin bu hissənə bir bir yerdə tərcüməsini eləyədə bir yerdən görürsüzmü? Travel review. Review biz nə deməkdir? Review review nədir im? Travel review. Yəni belə geydər də elə bil, bil təəssüratlar bildiniz o mənə gəlir. Review. Travel review travel səyahət haqqında. Yəni Edinburgh-un səyahət haqqında təəssüratlardır. When nədir? Harada? When nə vaxt? Who with kimlə? Deməli, yəni ki buna cavabdır. Last year Siz siz oxuyun bu cümləni, əhəmiyyətlə. Siz bu cümlənə oxuyun, tərcümə eləyin. Belə bunu tam oxuyun da, bu hissəni tam oxuyun, tərcümə eləyin. İstərsə hər biraz çox səksə pauza verin, oxuyun, tərcümə eləyin. Sonra indi də mən oxuyum, baxın görün intonasiya söhbətində necə deyirəm, tələffüzdə müəyyən fərqlər varmı və yaxud da ki düzgün tərcüməsini verəcəm. Siz özünüzdən yoxlayın, görün düz tərcümə edə bildinizmi? İndi mən oxuyuram. Əgər siz oxuyub bitirdinizsə, əgər oxuyub bitirmədinsə, pauza verin, oxuyun, tərcümə eləyin, sonra təzələndən qayıdın. İndi mən oxuyuram, tərcümə eləyəcəm. Last year we went to Edinburgh on holiday. I went with Freidan, a friend from university. Keçən il mən Edimburqa getdim tətil üçün. Yəni keçən il mən Edimburqa tətilə getdim. Mən Freida ilə getdim, universitetdən dostum olan Freida ilə getdim itemdə what was good about it what was good about it uh, yəni çib yəni ki, o tətillə bağlı yaxşı şeyləri soruşurdu yəni nə idi bildiniz indi siz bunları oxuyun tərcümə eləyin ondan sonra mən oxuyacam tərcümə eləyəcəm vaxt itirməmə üçün siz pauza verin oxuyun tərcümə eləyin sonra qayıdaq mən tərcümə eləyim pauza verin Əgər oxuyub tərcümə elədinisə, mən başlayım oxuyub tərcümə eləməzdənsə pauza verin, sonra təzədən qayıdın. Uh, i̇ndi mən oxuyuram ki, mən eləyirəm siz oxuyub tərcümə elədiniz, siz yenə deyim, əvvəlki kimi tələffüzə fikir verin, tərcüməyə fikir verin, görün özünüzün tərcüməsi ilə mənim tərcüməm arasında nə qədər fərqi var. Deməli, indi burada cümlə-cümlə, cümlə-bə-cümlə cümlə, cümlə, tərcümə eləyəcəm ki, çox olmasın da. We took a boat from Dublin to Holyhead in Wales and then a train to Edinburgh. Biz Dublin and Walestham Holyhead. Amalıda boat kiraladı. Boat-dan getdik, boat ə, götürdük, bildiniz. Boat dedim də yaxtanın balacası. Bildiniz, qayıq yox, qayaqdan biraz böyükdür, motorlu qayaq belə deyim. Yəni Dublin-dən Wales-də, Dublin-dən Holyhead-a qayıqla getdik. Belə tərcümə eləyərdiz daha dəqiqə. And then a train to Edinburgh. Sonra da Edinburgh-a qatarla. Əvvəl Holiday Walston Holiday Dublinə Holiday qayaqla getdilər də, motorlu qayaqla. Ondan sonra da Edinburgh-a qatarla getdilər. It was a lovely journey. It was a lovely journey. Çox gözəl bir səyahət idi. Cəni səyahəti, çox gözəl səyahət idi. We stayed at the uh, Gatrie Hotel near the National Gallery. National Gallery milli qalereya muzeyi deməydim. Biz uh, milli, milli qalereya muzeyinin yanındakı Gatrie otelində qaldıq. It wasn't expensive and the people were friendly. Bahalı deyildi və insanlar çox yaxşı idi. Bildiniz? Our favorite restaurant was Kings in Hanover Street. Bizim ən çox xoşumuza gələn restoran Hanover küçəsində olan Kings restoranı idi. The food is fantastic there. Yamalar orada çox qəşəng idi. Çox qəşəngdir. İndi eyni şeyi bu What was bad about it o sectionı çündə oxuyun tərcüməyin. Sonra mən tərcüməsini verim. İndi mən oxuyan siz yenə müqayisə edin, həm tərcüməsini, həm intonasiyasını. Our hotel room was next to the street. I so said it was noisy. Bizim oteldəki otağımız küçənin düz yanındaydı da, ona görə də çox səs-küylü idi, ora səs-küylü idi. Also it rained for three days non-stop. Həmçinin, also həmçində, həmçinin non-stop dayanmadan deməy idi. It rained for three days non-stop dayanmadan 3 gün yağış yağdı. So I watched TV and read a lot of books. Ona görə də mən kinoya baxdım, daha doğrusu televizora baxdım və çoxlu kitablar oxudum. What advice do you have for travelers? Advice məsləhət deməkdir. Yəni ki, travelers səyahət edənlərə nə məsləhət görərdiniz? İngiliscə bu sözü bu nə? What advice do you have? Dərsiz nə məsləhət görərdiniz for Deyirsiz, bu nəsər kim üçün olduğunu deyirsiz. Məsələn, uşaqlara nə məsləhət görərdiniz? Bunun gəncilsəz necə deyirsiniz? Aski what advice do you have for kids? Məsələn, desəz ki, universitet tələbələrinə nə məsləhət görərdiniz? Nə məsləhət verərdiniz? What advice do you have for university students? Belə is what advice do you have? İfadə kimi yazın istəyirsinizsə, maraqlı ifadədir, belə deyək, təzə istifadə edə biləcəyiniz bir ifadədir.

plüştəmiyim də elə bel ə, bütün sinəni, ayaqları falan tutur da belə rain coat, yəni yağışdan qorunmaqdır ki, onu gətir, bring gətirmək deməkdir. Yaxşı fikirdir ki, özünüzdən onu gətirəsiz, rain coat gətirəsiz və sakit otel otağı seçəsiz. Yəni o, o, oteldə elə yerdə seçəsiz ki, orada sakitlik olsun da otağınız. Bu mənalıdır. Bax beləcə. Bax beləcə bu qədər biz növbəti videomuzda BBC-nin intervyusuna qulaq asacağıq, ordan ifadələrlə tanış olacağıq. Və ordakı tərcüməli danışıqlar olar. Azərbaycan dilində siz görüşürsüz, siz on İngiliscəndən deyirsiniz, o olacaq. Və bu növbəti videodan sonra artıq biz bu unitimizdə bu unitimizi də bitirmiş oluruq. Ə, Çox-çox məsləhət görürəm ki, başdan sovdə eləməyin də, tözlərdir ifadələrdir falandır. Bunların hamısının üstündə durun, baxın, eliyiniz qeydlərinizə aparın. Bildiz əgər nəyisə başa düşmədisə, bir-bir üstündən keçin, çünki bu sizin xeyrinizədir. Beləliklə, bu günlük bu qədər. Növbəti videomuzda görüşənədək.